Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Sumqayıt şəhərindəki yataqxanalarda müvəqqəti məskunlaşan 3042 məcburi köçkün ailəsi üçün Abşeron rayonu ərazisində yaşayış binalarından ibarət məhəllələrdə tikinti işlərinin gedişi ilə tanış olub. Yəni, ümumiyyətcə, bu qəsəbədə, bu əvvəlki dövrdə tikilmiş binalarda nəzər alsaq və bu binaları haradasa 4000-dən çox ailə məskunlaşacaq. Bəli, burada məskunlaşacaq. Və mən göstəriş vermişəm ki, bütün kommunikasiyalarda təmin edilsin. Qaz, işıq, ondan sonra yollar, su təminatı ki, burada bütün şərait, yaşıllıq salonu, yaşıllıq, ictimai zonalar çox yaxşı. Və bundan sonra gələn ilə də planlaşdırın. Çünki hələ də ki, Sumqayıt şəhərində və Abşeron rayonunda belə məcburi köçkünlərin sayı çoxdur. Halbuki son illərdə onların əhəmiyyətli hissəsini biz yerləşdirdik. Ona görə burada bu tikinti layihələri davam etdirilməlidir. O cümlədən Bakı şəhəri də və bütün digər yerlərdə. Məktəb. Bəli, bu məktəb bu 3 korpusdan ibarətdir, cənab prezident. Bu hər iki qəsəbəyə. Bəli, hər iki qəsəbəyə nəzərdə tutulur. Hər iki qəsəbəyə nəzərdə tutulur ki, onlar burada hamısı sayılıbdır, yerləşəcəkdir. Bunlar hamısı şəhər salmanın tikinti layihələrinə uyğun nəzərdə tutulur bunların hamısı. Bu binaların mərtəbələri nə qədər? 7 mərtəbə. 7 mərtəbə. İndi isə artırırıq. 9 mərtəbələr. 8-ci mərtəbədə də var. 5-ci mərtəbənin klatkasında da başlayan şirkətlərimiz var. Daha gələcəkdə 12 mərtəbəli binalar da tikilə bilər ki, daha çox insanları yerləşdirir. Sizin tapşırığınızla Binəqədi rayonunda bizə yer ayrılıbdır. Biz orada sizin dediklərinizdən sonra 12 mərtəbəni nəzərdə tutmağa çalışırıq. İndiyədək Prezident İlham Əliyevin rəhbərliyi ilə dövlət səviyyəsində həm də Heydər Əliyev fondunun töhfəsi ilə 62494 məcburi köçkün ailəsinin, ümumilikdə isə bu qəbildən olan 315000 soydaşımızın mənzil məişət şəraiti yaxşılaşdırılıb. 2020-ci ildə də bu işlərin davam etdirilməsi nəzərdə tutulur.